Günlərdir İran rejiminə qarşı davam edən etiraz aksiyaları bu ölkənin müxtəlif paytaxtlardakı səfirlikləri qarşısında da davam edir. Görüntülər London şəhərindəndir. Etirazçıların əlinə keçən İranlı diplomat çətin anlar yaşayıb. Ondan Xameneyə ölüm olsun deməyə tələb edən etirazçılar imkan düşdükcə diplomata 1-2 zərbə də endiriblər. این کشکشه رو بزنید. اون مادر اینا رو بزنید کشکشه رو.